Gəncədə avtoxuliqanlıq edən şəxs saxlanılıb. Gəncə şəhər baş polis idarəsinin dövlət yol polis şöbəsinin əməkdaşları şəhər ərazisində avtoxuliqanlıq edərək ictimai asayişi nümayişkaranı şəkildə pozan və bununla da vətəndaşların narazılığına səbəb olan sürücünü saxlayıb. Getdik, avtoşluğa dedik, merkaladıq, yəni bir nəfər edərəm, vurduq. Amma əlimizdən 5 manıq təbii ki, o yolun axırı yoxdur. Samux rayon sakini Mirzə Rızayevin 8 noyabr zəfər günündə qohumuna məxsus VAZ-2106 markalı avtomobillə yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq avtoxuliqanlıq etdiyi, yol nəqliyyat hadisəsi törədərək hadisə yerinə yayılması və həmin hərəkətləri sosial şəbəkələrdə paylaşması məlum olub. Məhkəmənin qərarı ilə Mirzə Rızayev inzibati xətaları məcəlləsinin 511-ci maddəsi ilə təqsirli bilinərək 1 il müddətinə sürücülük hüququndan məhrum edilib və 30 sutka inzibati qaydada həbs edilib. Vətəndaşlardan xahiş olunur ki, istər əlamətlər günlərdə, istərsə də digər günlərdə yol hərəkəti qaydalarına tam riayət etsinlər, özlərinin və digər hərəkət iştirakçılarının təhlükəsizliyinə biganə yanaşmasınlar. Həmin şəxs barəsində Dövlət Yol Polis Şöbəsinin əməkdaşları inzibati qaydada protokollar tərtib edərək baxılması üçün məhkəməyə göndərib.